münasibət biz necədir bahalaşmıyor? Bahalaşmaması yaxşıdır. Bahalaşmasa yaxşıdır. Yəni aylıq gəlirlər biz yetirmi bu xərcləri demək, yox çətinlik çəkirsiniz? Çətinlik çəkirik əlbəttə ki. Nə deyə bilərsiniz? Çətinlik çəkirik. Yəni o bahalaşmasa daha yaxşı olardı, onu deyə bilərəm. Ona görə bir yorğana bürün, elnə sürün. Nədir onu eləyəcəyik də. Ödəyəcəyik də. Aynı. Nə işlədirik onu da ödəyəcəyik. Ekonomi eləyək, işte az işlədik. Vəssalam. Bəs aylıq gəliriniz imkan şərait yaradır mı bunu ödəməyə? Pensiya alırıq da, pensiya ilə yaşayan adamıq. Yoldaşım da, özüm də. Ona görə... Pisdir, əlbəttə iş yox, güc yox. Bir şey yox, amma hər şey qalxır. Yəni bu bahalaşmanı hiss eləmişsinizmi? Əlbəttə ki. Bax, aylıq məvacibiniz imkan şərait yaradır mı kommunal xərclərinizi ödəməyə? Valla, mən günə muz dişləyən adamam. Yəni ki, yox, olmur. Arazi yox. Müharibədən çıxmış adamıq da, bizə ziyanı yoxdur. Yəni, belə... müharibədən çıxmış bir ölkə, pandemiyanın bu vaxtında suyun qiymətinin artması, digər qiymət artımları yaxşı bir şeydir. Yaxşı bir şey deyil, ancaq da neyini yək? Belə məsləhət biliflər, belə də olmalı da yəqin ki. Yəni, aylıq gəlirdik. Düzdür, biz suyuz adı... Söz adı təyin əvvəl kimi işlətmirik, kodunu alırıq ki, az işlədik də bilək, çox olmasın. Ancaq da neyiniyək, nə deyə bilərik ki, heç nə deyə bilmirik. Xanım, evdə, ailədə aylıq nə var, bir imkan şərait yaradır mı? Dolanışı yoldaşım pensionerdir, polis işləyibdir, onun onunla dolu, oğlum işləyir, belə, özüm işləyirəm. Belə də uşağımız yoxdur, yaxşıdır, nə deyək. Düzdür, pis olduq, biz də pis olduq ki, suyun qalxmağı... Hamının imkanı, çox adamın yoxdur. Elənin var, 6 uşağı var. Əlində hamımız deyirik ki, əlimizi tez-tez yuyaq ki, xəstəliyə düşməyək. Deyirik, onda da su çox gedir axı. Amma tabi məcburuq hər şeyə. Yəqin belə olmalıymış. Çox yaxşı deyil mənim fikrimcə. Bu kommunal xərcləri niyə qaldırırlar? Bu cəmaatın görürlər ki, yaşayışı çox da yaxşı deyil. Sonra, müharibədən sonra çıxmışıq, pandemiyadan sonra. Çox belə atrisatilinə. Bəs aylıq məvaciz imkan şərait yaradır mı onu öyrənməyə xanım? Xeyr. Elə bir uşaqlar da var, uşaqların oxumağı da var. Xeyr. Bax, aylıq gəlir yetirmir ki, bu bahalaşmanın qarşısına almaq, yoxsa? Baxır da, nə deyim olun? İşləyirsin mi? İş var mı? Güc var mı bu arada demək? İş var. Şuralar pis deyil, yaxşıdır ama bahalaşmağı pis deyil, əlbəttə. Adam var gücü çatır, adam var gücü çatmır. Suyun qiyməti ilə nə qədər qalxır? Bəli, 70 qəpik olur. Baxın, bir vətəndaş olaraq sizi qan edir mi? Belə yox. Nə deyə bilərsiniz bununla bağlı? Prezidentə müraciət eləmək hüququnuz var mı? Yəni, istəyirsiniz də ki, adiyyatı qurumlara nə demək istəyirsiniz? Nə deyim, o barədə bir söz deyənmərə? Bir vətəndaş olaraq sizi qan edir mi, eləmir mi? Bax, bunun səbəblərini deyərsiniz. Qani eləmir eləməyinə, əlbəttə ki, hər şey qalxır, belə deyək, dənə, quru fəhlənin pulu qalxmır. Maaş qalxır, hər şey qalxır, amma kasıbın pulu heç vaxtı qalxmır. Dəyən elə kasıba dəyək, başqa etsə. Yəni, o imkanı yenə də onu qalxıq fərq yox. Ödüyür, amma kasıb yox, kasıb əlbəttə dəxli var. Hər şey qalxır, o qalxmır. Gün 10 manata işləyir, yenə də 10 manata işləyir. Əvvəldə yəni benzinini götürək, benzin 55 qəpik olanda 10 manat işləyirdi, indi 1 manat yenə 10 manat işləyir. Yenə də həmin hər şey qalxıb, o qalxmır. Ona görə də əlbəttə dəyən kasıba dəyər, varır nə edir, oturub orada şeylərin özü üçün. Səbəb çünki gecə yatırlar, səhər dururlar bir qiymət olur. Suyun qiyməti nə dərəcədə? Yəni məntiqə uyğun deyil. İstər suyun, bir gün sudur, sabah qaz olacaq. O biri gün bir başqa xərclər olacaq, kommunal xərclər, bu qədər. Bir vətəndaş olaraq aylıq gəliriniz imkan şərait yaradı mı bunlar? Heç cür. Dolanışıq var mı, maddiyyat? Maaş yaxşı olsaydı, hə, amma maaş az olduğu üçün yox. Çox biz, kommunal xərcləri başı olmalıdır, hökumət dəyişirsinizsə. Elə hiss edirəm. Ümumiyyətlə, Tarix Şurasının bu qərarlarından razısınız? Yox. Kənişlə yox, əlbəttə yox. Razı olan dəlidir. Nə deyə bilərsiniz? Bax,
aylık məvacibiniz imkan şərait yaradı mı bu kamla xərclərinizi rahat ödəyə bilərsiniz? Yani var mı maddi? Yok, kardeşim, yok. Siz özünüz harada yaşıyorsunuz? Bakıza. Sual verirsiniz. Yok. Başka hükümette yaşayan insanlar kommunal xərclərinə başlayayım ben biraz pis danışıram. Azad olmalıdır. Ama kim işleyir, kim işi var, biznesi var, müəyyən hissəsini verə bilər. Mən elə da pusim da, siz dövlətli adamsınız. Siz də tam 10 manat verirsiniz, kasıb adam da 10 manat verir. Düzdür o. O düzdür. Ondan oturup fikirləşmək lazımdır. Ağlı adamlı deputatlarımıza. Ne deyə bilərsiniz? Siz sizcə kommunal xərclər ölkədə nə qədər olmalıdır? Bax belə baxıram, əhatəli danışırsınız, bilirsiniz bunları. Yəni nə üçün azad olunmalıdır insanlar kommunal xərclərdən? Bayaq da dediniz azad olunmalıdır Azərbaycanda. Azərbaycan elə hökumətdir ki, dotasiya olmalıdır. Dotasiya da başa düşürsünüz. Müəyyən hissəsi hökumət ödəməlidir. Müəyyən hissəsi əhali ödənməlidir. Amma kim nətər nə ilə bacarır da? Gəlirdən asılı o şey söhbətlər. Amma mən hesab edirəm ki, elə olmamalıdır. Evet. Her şeyde yani anlamallah kasıpçılıktı yani onları çattırmak gayri mümkün daha kaldı ki yani öz xəstlərimizi çattıraq ondan sonra da onu fikirləşməyə elə çox var yani çattırma olmur gayri mümkün mənim kimi milyonlara insan bu fikirdədir yani çattırma olmur. Bak iş var mı? İş yok hari iş olsa burada nə gəzirəm mən burada nə gəzirəm mən iş olan burada nə gəzirəm onu deyirəm mən heç şey Allah köməyiniz olsun. Kommunal xərclər bahalaşır tarix şurasının qərarına əsasən. Buna münasibətiniz necədir? Pis. Nə deyə bilərsiniz anam bu haqda? Nə qaldırıb? Pensiyanı cüzi miqdarda qaldırıb, oradan da gəlib kommunal xərcləri qalxıb, su pulun qalxıb, ev kirasını qaldırır, hər şeyi qaldırır. İşığın pulun qaldırır. Aylıq dolanışıq var mı bunlar ödəməyə? Yox. Pensiyada 233 manat, indi o qaldırdı 259 manat. Və necə yaşayırsınız, necə təmin edirsiniz bunları? Deyir, burada tualeti işlədirik. Arendaya götürmüşəm, işlədirəm. Nə deyə bilərsiniz? Bax, tarix şurasına, adiyyatı qurumlara müraciətiniz var mı? Mən onlara nə deyim? Heç çox narazıyıq. Necə olacaq? Nə deyə bilərsiniz bu haqda? Vallahi heç nə, bildiyim ki, narazıyıq da. Siz nə deyə bilərsiniz? Ne diyeceğiz ama da telefonun gücüne tapır, ne diyeyim? Aylık dolanışık var mı o kommunal xərclərində? Yok, hiç ben işlemem, valla ellerime bakmadım. Hiç invalid mi sağlayabilirim, hiç var. İki elim, yoldaşım da işlemi ne 190 manatı verdiler, ne bir şey hiç. Yani... Ne diyebilirsiniz bundan bağlı? Ne diyeyim, valla hamısı de millet görür ki ne görür. Hamısı öyle fikirleşir ama hiç eyleyen yok. Neden dolanırsınız siz? Bakın necə keçirmişsiniz? Allah'ın da olsun desem ki dost aşına ne bileyim kız oradan üzür istedim yoldaşından 5 mama uğrayıp böyle. Pis. Ne diyebilirsin bu hafta? Onun hakkında bir hükümet bir tedbir çeksin de. Aylık geliriniz imkan şərait yaradı mı bunları? Yok. Ben 100 manat işleyeceğim. O. Mühafizəçi işləyirəm 100 manat. Necə dolanırsınız bəs? Valla. Yaşamaq üçün yeri də, yemək üçün yaşamırıq. Nə deyə bilərsiniz bu haqda? Müraciətiniz var mı? Bak. Müraciətim odur ki, dövlət başçıları bir yol keçsin də bu kasıb adamlar üçün. Gördüm, prezidentimiz yaxşı prezident, ancaq bunda da bir yol kessin ki, bağçılıq yaranmasın da. O yaratmır, bu ortadakı əhali yaratır. Ne diyebilirsiniz o tarih şurası da suyun kıymetini 70 kəpik edirsiniz, bak olarak. Onu düşürsün aşağı, Azərbaycanda su bolluğu var. Düz deyin ki, təbiyyətlə, ekologiyayla aid olarak azalmaya o verir. Reklamı çoxalsın, əhali başa düşsün ki, azaltmaq lazımdır. Reklam vasitəsilə arasını götürmək olar, başqa cür yox. Çox pis, çox pis oğul. Biz pensioner adamlarıq.
Nə olar? Prezidentdən Allah razı olsun. Bizim pensiyamızı qaldırır ki, vəziyyətimiz düzəlsin. Düzdür? Və belə insanlar niyə belə bu işi görürlər? Niyə görə kommunalı qaldırırlar? Prezident bizə gün ağlamaq istəyir, bunlar qoymurlar. Olmaz. Bayaqdan nədir? Kanalizasiyayla bərabər kubu 1.50 qəpik idi, eləmi? İndi olub 1 manat. 10 kub su işlədirəm mən ayda. Bala, pensiyonlar adamam. Hardan verir mən 10 manatı? Çox pis, çox pis. Ne deyə bilərsiniz Tarix Şurasının bu qərarına? Pis qarşılayıram, pis qarşılayıram xanım. Pis qarşılayırıq. Nə deyək? Ayrı nə deyə bilərik ki? Yenə də deyirəm, Allah prezidentimizin canını sağ eləsin. Bizi fikirləşir. Bu müharibə şəraitində bu cür nəfər deyirlər, hər yer dağılıb, bu da Qarabağ bərpa olunmalıdır. Bunların qarşısında prezident bizim pensiyamızı 10%, 11.4% qaldırıbdır. Bu nə deməkdir? Çox sağ olsun. Yəni nəfər bizə bu hörmətdir, böyük qayğıdır, sayğıdır. Amma bu Tarif Şurası qoymur bunu. Bazar günü Tarif Şurası yığılıb bu işi görməli idi. Özü bazar günü. İmkan yaradır. İmkan şərait yaradır mı? Gəl belə eləyək də. Dövlət statistika yaratsın, hamı səs versin. Yaradır ya yox, hamı versin.